İlahi əllərimizi xanım Zəhra hörmətinə sinələrimizə boş qaytarma. İlahi xanım Zəhra hörmətinə inşallah xanım Zəhranın bu dünyada ziyarətini, axirətdə şəfaətini hamımıza nəsib elə. İlahi və Rəbbim günahlarımızı bizim üçün əff elə. Allah gələn günlərimizi xeyirli və bərəkətli qərar ver. İlahi və Rəbbim bizim bəsirətimizi, bizim baxışımızı düzgün istiqamətə yönəlt. İlahi əməllərimizi, həyatımızı düzgün istiqamətə yönəlt. İlahi və Rəbbim Peyğəmbər və əhl-i beytindən dünya və axirət bizi ayrı salma. Və əyyam-ı Fatimiyyədə ilahi bizi xanım Zəhranın həqiqi dostlarından, tərəfdarlarından, əzadarlarından qərar ver. İlahi balası İmam-ı Zamanın zuhurunu tezləşdir. İnşallah ağanın mübarək vücudunu səlamət elə. İlahi və Rəbbim xəstələrimizə, nəzərdə olan xəstələrə, məndən dua istəyən xəstələrə, yaralı qazilərimizə şəfaya acil mərhəmət elə. İlahi əsirlikdə olanlar, özü dara düşənlər, işi dara düşənlər, məhbus olanlar, Allah İmam-ı Musa ibn Cəfər ağa hörmətinə, xanım Zəhra hörmətinə tezliklə onları azad elə. Qərib yerdə olanlarımız var, İmam Rıza aleyhissalam hörmətinə, xanım Fatiməyə Zəhra hörmətinə, Allah o kəslər ki, ruzi dalıcan gediblər, yol çıxıblar, hərbi xidmətdədirlər, vətən keşiyindədirlər, Allah hamısın səlamət elə. Tezliklə öz əzizlərinə qaytar cinan. İlahi və Rəbbim, qəbrimizin əvvəl gecəsi bizi Əli əleyhissalamın vilayət nurundan ayrı salma. Bizi Mövla Əmir-əl-Müminin Əli əleyhissalamın vücudunu başımızın üstünə gətirməklə bu dünyadan apar. İlahi, işlərimizin, ömrümüzün aqibətini xeyirlə, xətm elə. Hər kəsin nə duası, mətləbi varsa inşallah xanım Zəhra hörmətinə onun üçün qəbul elə. Müşküllərimizi, çətinliklərimizi bizim üçün həll asan qərar ver.